Qurban Qurbanovun qurbanı Qurbanlı Musa. Bəli, bugün Qurban Qurbanovun oğlu Qurbanlı Musa haqqında danışacaq, dəyərli dostlar. Qısa bir video olacaq, ancaq düşünürəm ki, yəqin ki, sizlər üçün də maraqlı olacaq. Bugün Musa Qurbanlını tərifləmək fikrində deyiləm. Çünki tərifləsəm, deyəcəklər ki, 4 gol vurub deyə Zirənin qapısına hamı başlayıb tərifləməyə. Ancaq biz əvvəlki verilişlərimizdə Musa Qurbanlının keyfiyyətli tərəfləri barəsində danışmışdıq. Bu gənc futbolçunun, yenə mən belə düşünürəm ki, Ramil Şeydayevdən daha yaxşı hücumcu hissiyatı var. Ola bilər ki, təcrübə baxımından Ramil daha üstün olar, ancaq Musa Qurbanlıya da şans verməsi lazımdır ki, təcrübə toplasın və təcrübə ilə istedad üst-üstə gələndə möhtəşəm bir nəticə alınacaq deyə düşünürəm. Qurban Qurbanov nədən görəsən Musa Qurbanlıya o qədər də şans vermir Avropa liqalarında vacib görüşlərdə? Riskə mi getmək istəmir? Oğlunun kariyerasının belə deyək, qorumağa mı çalışır, yoxsa daha çox mühafizəkar münasibətlə onun kariyerasını məhv edir? Bax, bu barədə bir fikir söyləmək istəyirəm. Musa Qurbanlı artıq futbolçu kimi Azərbaycan millisinin aşağı yaş qruplarında özünü göstərmişdi və artıq Debiazi Musa Qurbanlını əsas millimizə də dəvət edib Qarabağın bir neçə oyuncusu ilə bərabər. Dəyərli izləyicilər, artıq mütəxəssislər də bunu təsdiqləyirlər ki, Musa Qurbanlı kifayət qədər yaxşı istedadlı futbolçudur, sadəcə biraz Qurban Qurbanovun daha çox güvənməsi lazımdır. Görünür, Qurban Qurbanov Musa Qurbanlıya şans verib, həm öz kariyerasını, həm oğlunun kariyerasını biraz riskə atmaq istəmir, ancaq gərək ki, mən düşünürəm ki, ən azından, məsələn, 5-1 hesabı ilə Lex komandasına qalib gəldiyimiz oyunda, 3-0 hesabı ilə son oyunda Nant komandası üzərində qələbə qazandıqda son 15-20 dəqiqədə ən azından Musa Qurbanlıya şans verə bilərdi, meydana buraxa bilərdi və bu da Musa Qurbanlı üçün əslində Avropa Liqasında bir təcrübə olardı. Bu baxımdan mən düşünürəm ki, Qurban Qurbanov Musa Qurbanlının haqqına girir. Bəlkə siz fərqli düşünə bilərsiniz, amma mən belə düşünürəm, dəyərli izləyicilər. Hər halda mütəxəssis Qurban Qurbanov özü daha yaxşı bilir hər şeyi. Bəlkə bir futbolçunun kariyerasının korlanmaması üçün, psixoloji olaraq zədələnməməsi üçün bu addımları atır. Ancaq hər halda əgər bir ata olaraq düşünürsə, mən oğluma şans versəm, məni qınayarlar ki, digər futbolçulara yox, oğluna şans verir. Məncə bu düzgün düşüncə deyil və bu düşüncəyə görə Musa Qurbanlının kariyerasını məhv eləmək olmaz. Məncə Musa Qurbanlı artıq Avropa Liqasında oyunlarda, meydanda olmalıdır. Siz nə fikirləşirsiniz bu barədə? Fikirlərinizi şərhlər bölümündə yazın və videonu bəyənib kanala abunə deyilsinizsə, abunə olub bildirişi açıq tutun, dostlarınızı kanalda önərin. Tezliklə 35 min abunəçi olmaq arzusu ilə sizlərlə sağollaşıram.